Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Bakıda avtobus minik avtomobili ilə belə toqquşdu. Bakıda baş verən avtobus qəzasının görüntüləri yayılıb. 32 gün az xəbər verir ki, hadisə mayın 30-u paytaxtın Suraxanı rayonu Hüsan qəsəbəsində baş verib. 132 sayılı marşrut avtobusu bu markalı minik avtomobili ilə toqquşub. Qəza nəticəsində ölən və yaralananlar olmasa da minik avtomobilinə ciddi ziyan dəyib.